2025-ci il avqustun 9-u səhər saat 6 radələrində polisə zəng vurularaq məlumat verilir ki, Zabratda İstixana Kombinatı adlandırılan ərazidə yaşayış evində 1996-cı il təvəllüdlü İkram Piriyev öldürülüb. Hadisə araşdırıldıqda ortaya dəhşətli faktlar çıxır. Bəlli olur ki, İkram Kərimov yatarkən yuxuda öldürülüb və onun ölümü əvvəlcədən planlaşdırılıb. Qatilin anasının telefonundan polisə zəng edilib, hətta hüquq mühafizə orqanlarının əməkdaşlarını qarşılayaraq dəqiq ünvana da elə qatilin özü gətirib. Daha sonra bəlli olub ki, qatillə mərhumun həyat yoldaşının uzun müddətli münasibəti var. Onların mesajları üzə çıxdıqda isə hər şey aydın olur. Qapını açıq saxla, bu gecə o ölməlidir, deyərdi ki, özünü öldürüb, uzaqbaşı 10-15 il yatıb çıxacam və s. 21 yaşlı ali təhsilli şəxs tərəfindən törədilən dəhşətli cinayət işini təqdim edirik. Bura TV11, adım Sərdar Amindir. Başlayaq. Ya bu düz değil axı, günahım olan mənə. Mən də Şərəfsiz, mənə sən kimsən, sən günahsızsan. nə deyirsən ya? Canınızı öldürürəm. Qətillə bağlı polisdən Suraxanı prokurorluğuna məlumat verilir və hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerinə baxış keçirir. Meyidin boyun hissəsində 5 ədəd bıçaq zərbəsi endirilib və İkram Piriyev məhz bu zərbələrdən sonra baş vermiş kəskin qan itirmədən həyatını itirmişdi. Hadisə ilə bağlı ilkin təqsirləndirilən şəxs İkram Piriyevin qonşusu 2005-ci il təvəllüdlü Zahir Soltanov saxlanılır. Lakin Zahirin etiraflarına keçmədən əvvəl qeyd edək ki, onun ilkin ifadəsi və məhkəmədəki ifadələr arasında xeyli ziddiyyət var və bundan əlavə sonra bəlli olur ki, Zahir bu cinayəti tək başına törətməyib. Ona bu işdə mərhumun həyat yoldaşı 2001-ci il təvəllüdlü Leyla Abbasova da kömək edib. Zahir Soltanov iddia edir ki, onun Leyla Abbasova ilə yazışmalarından xəbəri olan əri onunla hətta Leyla ilə birlikdə görüşüblər. Aralarındakı problem həll olunub. Ardınca isə İkram onu harda görsə təhqir edilmiş. Qətildən əvvəl də İkram Piriyev ona mesaj yazaraq ailəsini, yaxınlarını təhqir edib. O da məhz bu səbəbdən əlcək bıçaq götürərək avqustun 8-i İkramgilin yaşadığı evin yaxınlığında gizləyib. Gecə saat 4-ə qədər gözləyib və onun iddiasına görə gözləməyinin səbəbi hər kəsin yatıb yatmadığından əmin olmaq olub. Evin işıqlarının söndüyünü gördükdən sonra həyətə yaxınlaşıb, öncə İkram Piriyevə zəng etdiyini deyir, daha sonra mesaj yazdığını bildirir. Zahirin iddiasına görə o bu çağırışlara cavab vermədikdən sonra İkramgilin yaşadığı həyətə girib və evin qapısının bağlı olduğunu gördükdə pəncərədən toru çıxararaq açıq pəncərədən içəri daxil olub. Zahir iddia edir ki, həmin vaxt otaqlardan birindən telefonda yüksək səslə uşaqlar üçün qoyulan laylay musiqisinin səsi gəlib. Otaqlardan birinə keçərək İkramı yatmış vəziyyətdə görüb. Götürdüyü bıçaqla İkramın boynuna zərbə endirib və bu zaman o, yəni İkram, adyalı belinə bükərək ayağa qalxıb. Şah damarı zədələndiyindən kəskin qan itirib və yenidən yerə yıxılıb. Bu Zahirin ilkin hadisə yerində verdiyi ifadədir. O qeyd edir ki, bıçaqladığı zaman İkramın səsi çıxmayıb. Evdən gələn yüksək səsli uşaq nəğməsi səbəbi ilə Leylanın və uşaqlarının qətildən xəbəri olmayıb. Sonra o İkramın telefonunu götürərək ona etdiyi zəngləri və yazdığı mesajları silib. Zahirə sual veriləndə ki, bəs İkramın telefonunun parolunu hardan bilirdin? O cavab verir ki, bir müddət əvvəl Leyla ilə telefonda görüntülü danışanda Leyla ərinin xəyanətini tutmuşdu. Həmin vaxt yazışmaları oxuyanda görüntüdə telefonu hansı parolla açdığını gördüm. Oradan yadımda qaldı. Təbii ki, bu iddialara inanıb inanmamaq hər birimizin öz mövqeyidir. Amma əsas məsələ onun ifadələrinin istintaqda doğruluğunu tapıb tapmamasıdır. Bu barədə az sonra biləcəyik. Zahir deyir ki, daha sonra o mərhumun üstünə adyal və qan çıxmasın deyə süfrə örtüb. Bu zaman otaqdan ayaq səslərinin gəldiyini eşidib, otaqdan çıxaraq qaçıb gedib. Öz evlərinə gedərək qanlı paltarını gizləyib,
əlcəkləri yuyub və bıçağı da gizləyib. Sonra çölə çıxıb ki, görsün İkramgildə səs-küy varmı, yoxmu. Çıxanda görüb ki, Leyla həyətdə durub, onu gördükdə Leyla onu çağırıb və ardınca Zahirin, daha sonra isə Leylanın anası hadisə yerinə çağırılıb. Zahirin anası polisə zəng edib, hətta Zahir yola çıxaraq çətin ünvan olduğundan hüquq mühafizə orqanlarının əməkdaşlarını hadisə yerinə özü gətirib. Lakin Zahir və İkramın həyat yoldaşı Leylanın yazışmaları üzə çıxdıqda bəlli olur ki, hadisə tam da ümumilikdə bu cür baş verməyib. Onların yazışmaları üzə çıxarılarkən bəlli olur ki, bu ikili 2024-cü ilin avqustundan artıq danışmağa başlayıb. Noyabrdan isə artıq ailə həyatı qurmağa dair söhbətlər eləməyə başlayıblar. Qətildən 3 ay sonra noyabrın 6-sı Saatlı rayon sakini mərhumun həyat yoldaşı Leyla Abbasova təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunur və barəsində əvvəlcə ev dustaqlığı qəti imkan tədbiri seçilir. Bundan bir ay sonra isə Leyla Abbasova barəsində həbs qəti imkan tədbiri seçilir. Məhkəmədə Zahir bildirib ki, İqtisad Universitetinə qəbul olunduğu üçün Ağsudan Bakıya köçüb və marketdə satıcı işləyib. Leylanı 2024-cü ilin avqustundan tanıyıb və yaxın münasibətləri noyabrdan başlayıb. Leyla ərindən boşanmaq istəyib. Yanvarda əri İkram onların yazışmalarını görüb. Zahir qeyd edir ki, hər dəfə İkram Leylanı təhqir eləyəndə Zahir Leylaya deyib ki, İkramı öldürəcək. Lakin Leyla həmişə ərinin öldürülməsinə qarşı çıxıb və cinayətin qurulmasında, icrasında iştirak etməyib. Məhkəmədə Zahir ilkin ifadəsini dəyişərək İkramı yatdığı yerdə deyil, mübahisə zamanı öldürdüyünü deyib. Leyla Abbasova isə özünü ittiham üzrə təqsirli bilməyib. Deyib ki, əri İkramla Bakıda liseydə tanış olub. 2018-ci ildə İkramın ailəsi onlara elçi gəlsə də özünün azyaşlı olması ilə bağlı onu verməyiblər. Daha sonra İkram onu qaçırıb. Bir müddət sonra İkramın əmisi qızı ilə ona xəyanət elədiyini bilib. Hətta telefonda BBC qızı ilə qeyri-etik şəkillərini də görüb. İkram xəyanət elədiyinə görə o da Zahirlə danışmağa başlayıb. Bu da Leylanın iddialarıdır. Aralarında ciddi münasibət olmayıb, o Zahirə yalnız ürəyini boşaldıb. Avqustun 9-u kiçik yaşlı qızı ağlayanda İkram səhər işə gedəcəyini deyib və uşağın səsinin gəlməməsi üçün telefonda mahnı açmasını tələb edib. Bir müddət sonra isə çölə çıxanda artıq İkramı yerdə uzanmış vəziyyətdə görüb. Lakin mobil telefonlara baxış zamanı müxtəlif sosial şəbəkələrdə Zahir Soltanovla Leyla Abbasovanın arasında müxtəlif məzmunlu yazışmaların, fotoların və videoların olduğu ortaya çıxıb. Hadisə ərəfəsində isə Zahir Leylaya bu məzmunda mesajlar yazıb. Anan hardadır, bu gecə sizdə qalacaq, uzaqbaşı 10-15 ildir, yatıb çıxacam, heç olmasa bıçaq olardı, intihar eləyib deyərdik. Bu plan baş tutacaq, sadəcə maşındakı kameranı çıxarıb atacam və s. Məhkəmədə Zahir bildirib ki, ona peşmanam ki, mənimlə burada günahı olmayan bir adam da ittiham olunur, yəni Leyla. Ya bu düz değil axı, günahı olan mənəm. Mən də Şərəfsiz, niyə mənə təkirsən, sən günahsızsan? Nə deyirsən, ya? Qanunuzdur, deyəm ki! 2026-cı ilin aprelin 16-sında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Zahir Soltanov köməksiz vəziyyətdə olan adamı qəsdən öldürdüyünə görə 18 il azadlıqdan məhrum edilib. Leyla Abbasova isə köməksiz vəziyyətdə olan adamı qəsdən öldürməkdə iştirak etdiyinə görə 15 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. Salamat qalın.